Hamıya salam, ben Gülyem Yekra, sevimli dat kanalıma hoş gelmişsiniz. Bugün bizim kanalda qış tədarükidir ve mən sizler için en tez başa gelen ve asan, eyni zamanda da çok lezzetli qış için malina mürəbbəsini hazırlayacağım. Bunun için bize lazım olacak malina, şeker tozu ve limon tozu. Bu gördüğünüz vedrede elə bil ki 2 kilo yarım malinadır, ama mən bugün bunun hamısını istifadə etmeyeceğim. 2 kilo malinadan istifadə edeceğim ve 1 kilo yarım şeker tozu ve en sonunda da 1 çay kaşığı limon tozu. İndi ise vaxtınızı çok itirmeden keçek mürəbbəmizin hazırlanmasına. İlk önce manilaları geniş bir qaba əlavə edirik ve soyuq su ile yaxşı-yaxşı yuyuruq. Eğer içerisinde yarpaq veya belə bir zibillər varsa təmizləyirik. Malinanı yaxşı-yaxşı yuduqdan sonra süzgəçdən keçirib suyunu sızırıq. Sonra ise mürəbbəni hazırlayacağımız qaba 300 ml soyuq su əlavə edirik və 1 kilogram şəkər tozu. Yaxşı-yaxşı qarışdırdıqdan sonra qazın üzərinə qoyuruq, orta xodda şəkər tozu əriyənə qədər qaynadırıq. Beləcə şəkər tozu da əridiyinə görə artıq şərbətimiz hazırdır. Sonra isə ehmalca malinaları şərbətin üzərinə əlavə edirik. Sonra isə qazın xodunu qaldırırıq ki, şərbət malinaların üzərini örtsün. Və dayanmadan üzərindəki kəfləri qaşıq vasitəsilə götürürük. Bütün kəfləri götürdükdən sonra belə yüksək xodda hardasa 5-6 dəqiqə qaynadırıq. 5-6 dəqiqə keçdikdən sonra ən sonda da 1 çay qaşığı limon duzu əlavə edib yenidən son 3 dəqiqə qaynadırıq. 3 dəqiqə keçdikdən sonra qazın altını söndürə bilərik. Artıq mürəbbəmiz hazırdır. Bankaları bağlayacağımız qapaqları beləcə qaynar suda 10 dəqiqə qaynadırıq. Və hələ ki qapaqlar qazın üzərində qaynayana kimi bankaları təmiz-təmiz yuyuruq və sterilizovat edirik. Budur artıq mən mürəbbələri qaynar-qaynar bankalara doldurdum. Ağzını isə yaxşı-yaxşı bağlayıb azı şa qoydum ki soğusunlar. İndi deyəcəksiniz ki mürəbbəni soyuq lazımdır axı bankalara doldurmaq. Xeyr, mən həmişə belə edirəm. Heç də qorxusu yoxdur. Həm isti-isti bankalara dolduranda rahat doldurmaq olur mürəbbəni, həm də ki ağzı daha da möhkəm bağlanır. Sizə də məsləhət görürəm. Sizə bir sir açım. Mürəbbə soyanda qatlaşan olur axı. Onun üçün də biz az banka əldə etmiş oluruq. Amma isti-isti yığanda, məsəl üçün, 3 banka əvəzinə beləcə 4 banka əldə etmiş oluruq. Nəysə, keçək indi mürəbbəmizi göstərim sizə yaxından. Rəngi belədir, limon duzu mürəbbəmizə daha da rəng qatıbdır. Amma videoda qeyd edim ki, mən səhv demişəm, sonradan fikir verdim. 1 çay qaşığı limon duzu əvəzinə 1 çay qaşığı çox olacaq. Onun üçün də çay qaşığının ucunda limon duzu əlavə edin. Çünki malina özü də bir turş meyvədir. Ona görə də limon duzundan acı elə bilir. Əlavə etsəniz, yaxşı olar. Siz də hazırlayın bu üsulla. Özünüz də gördünüz ki, tez, rahat başa gələn bir üsuldur. Hazırlayın. İndən sizə nuş olsun. Qışda da ağız da dila açıb yeyəsiniz. Bugünlük bu qədər. Əgər videomu bəyəndinizsə, bu resepti bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənədək.